Ben de yuxarı sizden yuxarı yer bilmirəm. Dəfələrlə intiharı əl atmışam. Üstümə benzin töküb yandırmışam. Prezident aparatının böğründə üstümə benzin tökmüşəm. 2012-ci ildə. 16-cı ildə bir intihar eləmişəm. 18-ci ildə bir intihar eləmişəm. 19-cu ildə bir intihar eləmişəm. Körpə balamın xəstəliyinə bağışlamışam. Anamın göz yaşlarına bağışlamışam. Cənab Prezident, sizdən xahiş edirəm. Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasında rəyin xəstəliyi haqqında şəhadətnamənin rəyin əlaqə səbəbini dəyişməsində mənə köməkliyə edəsiniz və Müdafiə Nazirliyinə göstəriş verəsiniz. Kanalımıza müraciət edən Cəllabad rayon sakini Xalid Kərimov bildirir ki, o 15 aprel 2002-ci ildə həqiqi hərbi xidmətə yollanıb. Xidməti dövründə böyrəyindəki şiddətli sancı səbəbilə Müdafiə Nazirliyinin hərbi klinika hospitalına yerləşdirilib, vəziyyəti düzəlmədiyi üçün ordu sıralarından tərxis edilib. Deyir ki, bir böyrəyini itirib və ikinci qrup müddətsiz əlildi. O, 2008-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin imzaladığı sərəncama əsas gətirərək, prezident təqaüdü ilə təmin edilməsi üçün aidiyyatı qurumlara müraciət edib. Onun sözlərinə görə, əlilliyinin xidməti vəzifə borcunu yerinə yetirərkən deyil, hərbi xidmət dövrü ilə əlaqədar olduğu səbəb göstərilərək ona imtina cavabı verilib. Vətəndaş isə bununla razılaşmayaraq yenidən aidiyyatı qurumlara müraciətlər ünvanlayıb və məhkəmələrə üz tutsa da nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Müraciətim, şikayətim ondan ibarətdir ki, mən 15-4 ay 2002-ci ildə hərbi xidmətə yollandım. Hərbi xidmətə vəzifə borcumu icra edərkən bir böyrəyimi itirdim, cənab prezident. Və xidmətdə olarkən, postda olarkən böyrəyimdən pristup tutdu və komandirimə xəbər verdim. Sırazı mənim nariyyatdan azad edərək tibb məntəqəsindən yerləşdim. Tibb məntəqəsində ağrılarım keçmədiyi üçün həmin gecədə hərbi tibbi maşınla Müdafiə Nazirinin Mərkəzi Hərbi Klinik Hospitalına gətirildim. Şok vəziyyətində. Klinik 40 neçə gün yatandan sonra müalicələr effektiv olduğundan məni Müdafiə Naziri təxris elədi evə. Nəhayət bir böyrəyim götürülməli oldu. İkinci qrup əllən, müddətsiz əllən. Şikayətim ondan ibarətdir ki, 2008-ci ildə sərəncam imzaladınız. Birinci, ikinci, üçüncü qrup əlillərə prezident təqaüdü təyin edilsin. Onunla bağlı Dövlət Sosial Müdafiə Fonduna müraciət elədim dəfələrlə. Mənə dedilər ki, səndə əlillik səbəbi hərbi xidmət dövrü ilə əlaqədardır. Əgər xidməti vəzifə borcu ilə əlaqədar olsa, sənə prezident təqaüdü təyin ediləcək. Mən də bununla bağlı onlarla razılaşmayaraq məhkəməyə müraciət elədim. Dedim, elə xidməti dövrü, xidməti vəzifə borcudur. Nəsə, İnzibati məhkəməyə müraciət elədim, ədalətli qərar çıxartmadı. Xidməti vəzifəyinə xidməti dövrü aydınlaşdıra bilmədi məhkəmə. İnzibati məhkəmədən şikayət verdim apellyasiyaya. Apellyasiyadan şikayət verdim, apellyasiya da qüvvədə saxladı inzibatını. Apellyasiyadan şikayət verdim Ali məhkəməyə. İşimə baxan Nigar Rəsulbəyova heç məni dindirmədən qərar qəbul etdi. 3 dəqiqə məhkəməm çəkdi. Nəysə, Dövlət Sosial Müdafiə Fondu ilə uduzdum. İki nazirlik arasında qalmışam 14 ildir, möhtərəm cənab prezident. 14 ildir dəfələrlə saysız hesabsız sizə müraciət eləmişəm. Saysız hesabsız. Mənə deyiblər ki, yuxarıdan ciddi tapşırıq var. Biz xəstəliyə hərbi vəzifə borcu yazmırıq. Mən də yuxarı sizdən yuxarı yer bilmirəm. Dəfələrlə intiharı əl atmışam. Üstümə benzin töküb yandırmışam. Prezident aparatının böğründə üstümə benzin tökmüşəm. 2012-ci ildə. 16-cı ildə bir intihar eləmişəm, 18-ci ildə bir intihar eləmişəm, 19-cu ildə bir intihar eləmişəm, körpə balamın xəstəliyinə bağışlamışam, anamın göz yaşlarına bağışlamışam, cənab prezident. Sizdən xahiş edirəm, Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasında rəyin xəstəliyi haqqında şəhadətnamənin rəyin əlaqə səbəbini dəyişməsində mənə köməkliyə edəsiniz və Müdafiə Nazirliyinə göstəriş verəsiniz. Çünki 14 ildə onlar eyni şablonu sözlərlə bu məktublarla mənə cavab verir. Müdafiə Nazirliyinin tibb idarəsi Firidun Nəbiyev. Dəfələrlə komissarlıqdan arayış alıb göndərmişəm, möhtərəm cənab prezident. Arayış alıb göndərmişəm, 14 ildə bu məktubu göndərib. 14 ildə bunu göndərmişəm. Rasim Aslanov, Mərkəzi Hərbi Həkim Komissiyasının rəisi mənə yazıb bildirib ki, əsas yoxdur dəyişməyə əlaqə səbəbin. Mən xidməti vəzifə borcumu icra etmişəm. Mən qabağıma inək qoyun aparıb otaranda bu xəstəliyə düçar olmamışam. Mən şanlı orduma, üç rəyli bayrağıma, vətənimə xidmət edərkən bu xəstəliyə düçar olmuşam və ikinci qrup əllə, müddətsiz əllə. Dövlət Sosial Müdafiə Fondu o yazını tələb edir. O yazını yazıb mənə vermirlər. Mən demirəm ki, mənim xəstəliyimi dəyiş, güllə yarası yaz. Mən sadəcə deyirəm ki, xəstəlik hərbi xidmət dövründə alınmışdır sözlərini Sosial Müdafiə Fondu qəbul etmir. Deyir ki, xəstəlik hərbi xidməti vəzifə borcunu icra edərkən olsa prezident təqaüdü ala bilərsən. Cənab prezident, 268 manat pensiyalılar, 20 ildir qapımı döyən yoxdur, 268 manatdan da başqa gəlir yerim yoxdur. 20 il ərzində də bir yerdə işləməmişəm, dövlət qurumu yoxlaya bilər. 268 manatı onların balaların yaşaya bilər.
Mən sual verirəm. Xeyr, yaşaya bilməz. Sizin Allah atası rəhmət eləsin ki, bu prezident təqatın bizi ayırıbsız ki, yaxşı güzaranımız olsun. Sizdən cənab prezident xahiş eləyirəm. Sizin də balalarınız var. Mənim prezident aparatının ümumi şöbəsindən məktubum gəlib sizə çatmır. Çatsaydı belə gündəlik şablon sözlər gəlməzdi 14 il ərzində. Saysız hesabsız məktublarım var. Saysız hesabsız məhkəmə orqanlarından keçmişəm. Bütün məhkəmə instansiyalarından keçmişəm. Dövlət Sosial Müdafiə Fondu ilə. Məhkəmə də bildiriblər ki, ilkin araşı dəyişilməyincə sənə prezident təqatı təyin edilməyəcək. Dəfələrlə müraciət etmişəm, müraciətim nəticəsiz qalıb. Xahiş edirəm bu ədalətsizliyə son qoyasınız. Mənim müraciətlərimə cavab verəsiniz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.